Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 26b. Bugünkü 3 dəqiqəlik dərsimizdə abədə və zəkara feillərinin mədi, yəni bitmiş formalarını öyrənəcək. Bu dərsin sonunda isə Quranda təxminən 28500 dəfə təkrarlanan 110 söz və həmsinin bitmiş formadan istifadə edərək 32 dialoq öyrənmiş olacaq. Dərs boyunca tipi aydan istifadə etməyi də unutmayın. İndi isə gəlin, abədə, yəni o ibadət etdi feilini götürək. İlk öncə tipiyaydan istifadə edərək tərcümə edək. Abədə, o ibadət etdi. Abədu, onlar ibadət etdilər. Abəttə, sən ibadət etdin. Abəttu, mən ibadət etdim. Abəttum, siz ibadət etdiniz. Abədnə, biz ibadət etdik. İndi isə yalnız ərəbcə təkrar edək. Abədə, abədu. Abədə, abədu. Əbəttə, əbəttu. Əbəttə, əbəttu. Əbəttum, əbəddnə. Əbəttum, əbəddnə. Çox gözəl. İndi isə gəlin bu formaları danışıq ərəbcəsində praktik edək. Bir müsəlman olaraq bizlər ibadət etdiyimiz üçün nümunə cavablarda da yalnız bəlidən istifadə edəcək. Həl əbədə? Nəam, əbədə. Həl əbədu? Nəam, əbədu. Həl əbəttə? Nəam, əbəttu. Həl əbəddtum? Nəam, əbəddnə. İndi isə cümləmizə Allah kəlməsini tamamlıq olaraq daxil edək. Tamamlıq olduğu üçün Allahə deyəcəyik. Həl əbədə Allahə? Nəam, əbədə Allahə. Həl əbədu Allahə? Nəam, əbədu Allahə. Həl əbəddə Allahə? Nəam, əbəddu Allahə. Həl əbəddtum Allahə? Nəam, əbəddnə Allahə. Çox gözəl. İndi isə zəkəra, yəni o xatırladı feilini öyrənək. Gəlin sözü tipiyay vasitəsilə təkrarlayaq. Zəkəra, o xatırladı. Zəkəru, onlar xatırladılar. Zəkərtə, sən xatırladın. Zəkərtu, mən xatırladım. Zəkərtum, siz xatırladınız. Zəkərnə, biz xatırladıq. İndi isə yalnız ərəbcə təkrar edək. Zəkəra, zəkəru. Zəkəra, zəkəru. Zəkərtə, zəkərtu. Zəkərtə, zəkərtu. Zəkərtum, zəkərnə. Zəkərtum, zəkərnə. Çox gözəl. İndi isə gəlin danışıq ərəbcəsinə keçək. Hər birimiz Allahı xatırlayırıq. Ona görə də bəli, yəni nəam cavabı ilə cavab verəcəyik. Həl zəkəra? Nəam, zəkəra. Həl zəkəru? Nəam, zəkəru. Həl zəkərtə? Nəam, zəkərtu. Həl zəkərtum? Nəam, zəkərnə. Həl zəkərə Allahə? Nəam, zəkərə Allahə. Həl zəkəru Allahə? Nəam, zəkəru Allahə. Həl zəkərtə Allahə? Nəam, zəkərtu Allahə. Həl zəkərtum Allahə? Nəam, zəkərnə Allahə. Bu dərsi də bu qədər. Ərəb dilinin bütün dərslərinə baxmaq üçün YouTube-da Bəyyinə kanalına keçid edin və abunə olmağı da unutmayın. Növbəti dərslərimizdə görüşənə dək. Vəssəlamu aleykum.